şərəni bağlama, bəri bağ. Ürəyimi dağlama, bəri bağ. Pəncərəni bağlama, bəri bağ. Ürəyimi dağlama, bəri bağ. Azərbaycanın görkəmli teatr və kino aktyoru, xalq artisti, şöhrət ordenli Tənqid Təbliğ Teatrının direktoru və bədii rəhbəri Hacı Baba Bağırovun anım tarixidir. Bağırov Hacı Baba Ağarızıoğlu 1932-ci ildə Bakıda fəhlə ailəsində anadan olub. 1947-ci ildə orta məktəbi bitirdikdən sonra teatr olan böyük həvəsi onu Azərbaycan Dövlət Akademik Dram Teatrının nəzdindəki aktyor studiyasına gətirib çıxarıb. 1950-ci ildə Lənkəran Dövlət Dram Teatrında ilk müstəqil yaradıcılıq fəaliyyətinə başlayıb. 1960-cı ildə Cəfər Cabbarlı adına Gəncə Dövlət Dram Teatrının aktyor qrupasına qəbul olunub. Bu kollektivdə Fuad, Şahsuvar, Rəşid kimi müxtəlif səbkili rollar oynayıb. 1962-ci ildə musiqili komediya teatrına dəvət olunub. Burada fəaliyyət göstərdiyi 26 il ərzində yaratdığı 50-dən çox sürətin onun gülüş ustası kimi puxtələşməyinə və populyar olmağına böyük təsir olub. Üzeyir Acıbayevun Aşın Malalanında, Soltan bəy, O Olmasın Bu Olsun'da Məşədi İba, Zülfüqar Acıbayevun 50 yaşında Cavanında Orduxan, Süleyman Ələsgərovun Həmşə xanımında Cəbi Cümətzadə, Harda Sanay Subaylıqda Novruzəli və digər onlarla tamaşadakı rolları milli mədəniyyətimizin inkişafına xidmət edib. Hacı Baba Bağırovun teatrla yanaşı kino sayəsində də fəaliyyət uğurlu olub. Ulduzda Möhsün, Mehmanda Arif, Onun Bəlalı Sevgisində Qaraxalov, Alma Almaya Bənzərdə Məmmədəli, Şirbalanın Məhəbbətində Şirbala rolları kino əvəzkarları tərəfindən maraqla qarşılanıb. 1989-cu ildən 1996-cı ilə də yaratdığı Tənqid Təbliğ Teatrının direktoru və bədii rəhbəri vəzifələrində işləyib. 1996-cı ildən Şıxəli Qurbanov adına Azərbaycan Dövlət Musiqili Komediya Teatrının direktoru, bədii rəhbəri və aktyoru. 2001-ci ildə Bankir Adaxlı Tamaşasına görə Qızıl Dərviş mükafatına layiq görülüb. Respublikanın əməkdar artisti, Azərbaycan xalq artisti fəxri adlarına layiq görülüb. Azərbaycan Respublikası Prezidentinin fərmanına əsasən Şöhrət ordeni ilə təltif edilib. Hacı Baba Bağırov 2006-cı il oktyabrın 4-də vəfat edib və 2-ci fəxri xiyabanda dəfn olunub.